Məndə məlumat var, çox geniş məlumat alıram mən. Məlumat var, bu bioloji silah kimi harada hazırlanıb, hansı laboratoriyada, hansı mütəxəssislər, hamısını mən bilirəm. Sadəcə ölkələrin adını çəkmək istəmirəm. Deyilənlərə inansaq bu məlumata, bəli, bu bioloji silahdır. Ancaq belə baxanda fikir verin. Bu virusu 65-də ilk dəfə tapıblar, 2002-də ilk dəfə xəstəlik kimi, virus pneumoniyası kimi bu, bilirsiniz, Çində aşkar olundu. 2015-ci ildə Cənubi Koreyada aşkar olundu, kəskin respirator infeksiya kimi. Və nəhət 19-cu ildə təkrar üzə çıxdı Çində. Bilirsiniz, bunun coğrafiyasına baxanda, yayılmasına baxanda filan, bu bioloji silah kimi olması məndə şübhə doğru. Ona görə o böyük hörmət etdiyim dövlətlər mən istəməzdim incidəm. Onların ünvanına belə sevdilər danışam. Bunu təsdiq etməmiş, ona konkret əlimizdə fakt olmamış deməyimiz düzgün olmaz.